silahı götürdüm, ona tərəfə tuşladım. O silah da yağışda mı, nəmişdi, nəsə olmuşdu, ateş açmadı. Ateş açmadı. Bir də gördüm ki, arxa tərəfdən, arxamdan kimsə tutdu. Mən yenə bunun cavabını verəndə, orada məni silahın qundağından, ağlımdan vurdular. Hətta buradaydı deyəsən. Sanitar qarmaşından bindirəndə də hətta orada da yenə vurmağa başladı. İnsan əsrikdə onda ümidimi heç vaxt düzməmişdim ki, mən Azərbaycana qayıtmağım barəsində.